Salam əziz şagirdlər, bugün 3 iyulda keçirilmiş 11-ci sinif buraxılış imtahanlarının növbəti suallarını sizə izah edəcəm. Digər 17 sualın izahı səhifəmdə var. 18-ci sualdan başlayıram. ABCD bərabər yanlı trapesiyasında AB paraleldir CY verilib. AB paraleldir CY-yə. BC 4 santimetrdir, CY'nin uzunluğu 5 santimetrdir, AY YD'ye beraberdir. AY YD'ye beraber trapesiyen perimetrini soruşur. İndi burada CY BA'ya paralel olduğuna göre bunun da uzunluğu 5 santimetre olacak ve trapesiyamız beraber yanlı trapesi olduğuna göre CD'nin de uzunluğu 5 santimetre olmuş olacak. Burada ABCY paralelogramda paralelogramın karşı tarafları beraber olduğuna göre AY'miz 4 santimetre ve AY YD'ye beraber olduğuna göre CY'miz YD'miz de 4 santimetre beraber olmuş olacak. O zaman perimetr beraber olacak. 4 tarafın cəminə. Yəni AB 5 santimetre üstəgə BC 4 santimetre üstəgə CD 5 santimetre üstəgə AD 8 santimetre. Cevabımız da olacak 22 santimetre. Məsələmizin həlli budur. 19-cu sualımız teoremeye aiddir. Fx funksiyası verilibdir bu şekilde. Deyir ki, bu funksiyanın A'nın hansı müsbət qiymətində teoreməsi cüt olar? Funksiyanın birinci teoreməsini tapaq. F'x bərabərdir. Funksiyanın teoreməsini tapmaq için birinci funksiyanın özünü olduğu kimi yazıram. Teoremi bərabərdir. Cəmin teoreməsi teoremeler cəminə bərabərdir. Burada məhzulumuz x'dir. X'in kubu a plus 4 hər hansı bir ədəddir deyə a plus 4 olduğu kimi qalır, vurulsun. Bu kub qarşıya keçir və üstü bir vahid azalır. Yəni 3x kvadratı üstə gəl. Eyni qayda ilə burada da x məhzuldur və x'in kvadratındakı 2 qabağa keçəcək. 2 qabağa keçəcək, qalacaq x. 5-ci teoreməsi 0-dır, üstəgəl 0-ı da yazmıram. İndi burada 2 dənə funksiya var. Burada x-in kvadratı olduğuna görə, yəni qüvvət cüt olduğuna görə funksiyanın bu hissəsi cüt funksiyadır. Burada x üstü 1, yəni tək ədəd olduğuna görə bu hissə tək funksiyadır. Bizə dedi ki, A'nın hansı qiymətində funksiyanın teoreməsi cüt olsun. Cüt olmaqdan ötürü bu tək olan yer yoxa çıxmalıdır. Yoxa çıxmaqdan ötürü de əmsalı sıfıra bərabər olmalıdır. Əmsal burada nədir bunun? A kvadrat çıxılsın 16. Bərabər qoyub sıfıra həll etməliyik. Buradan alırıq A kvadratı bərabərdir 16. A'mız da bərabərdir. Müsbət mənfi 4 edəcək. Ama biz de deyir ki, A'nın hansı müsbət qiymətində. Ona göre de A'nın cevabı olacaq 4. Yəni A'nın yerine 4 koyunda tək hissə yoxa çıxır. Teoremə ancaq cüt funksiyadan ibarət olur. 20-ci sual natural ədədlər bölməsinə aiddir. A və B ədədlərinin sadə vuruqları Euler-Venn diaqramında göstərilibdir. Bu kəsrin qiyməti soruşulur. İndi Euler-Venn diaqramına baxan zaman görülür ki, A ilə B-nin ortaq elementi yoxdur. Baxın, bu kəsişmədə heç bir element yoxdur. Ortaq böləni yoxdursa, A və B qarşılıqlı sadə ədədlərdir deməli. A və B qarşılıqlı sadə ədədlər. Və qarşılıqlı sadə ədədlərin əbobu 1-ə bərabərdir. Bu Venn diaqramına baxıb bunu bilirik. Deməli, əbob 1-ə bərabərsə, belə çıxır ki, əbobun kvadratı da elə 1 olacaq. Bizim ifadəmiz A vurulsun B, bölünsün 1 şəklinə düşəcək. O da bərabərdir, elə A vurulsun B bərabərdir. A'nın sadə vuruqları 3-5 olduğuna görə A'mızın cavabı 3 vuraq 5-dir. Bax, bu A'dır. Vurulsun, B'nin cavabı isə 2 vuraq 7-dir. 2 vur 7 bərabərdir. Demek bu ifadənin cevabını hesablamalıyıq. 3 dəfə 5 15. 15'i 2'ye vuran zaman 30. 30'u da 7'ye vuran zaman 210. Testimizin cevabı olacak 210. Deməli burada ortak vuruğu yoxdursa A'nın B qarşılıqlı sadə ədədlərdir. Və qarşılıqlı sadə ədədlərin əbob 1'e bərabərdir. Bunu yadımızda saxlayaq. 21-ci sualımız ABC üç bucağında AF tənböləndir. DF AC'ye paraleldir.
DB 2 santimetre, DF 4 santimetre olarsa ve üç bucak DBF bunun sahesi 2 kvadrat santimetre olarsa ABC'nin sahesini soruşur uşaqlar. Burada tam bölünlük verilib, tam bölünlük olmağı. Məsələn, bura alfa bucağıdırsa, bu hissedə alfa bucağıdır. Və DF parçası AC parçasına paraleldirsə, bu zaman burada çarpaz bucaqlar yaranır. Bax, bu bucaqla alfa bucağı çarpaz olduğundan onlar bərabər olur. Deməli, burada yaranan 3 bucaq bərabər yanlı olmuş olur. Çünki 2 bucağı bərabərdir. Bərabər yanlıdırsa, DF 4 santimetr isə AD də olacaq 4 santimetr. İndi fikir verin, burada iki dənə oxşar üç bucaq var. Bir böyük üç bucağımız, mən onu təzdəndən çəkirəm burada. Böyük üç bucaq. A, B, S. Bir də A, B, D, F üç bucağı. Oxşar üç bucaqlardır. Nəyə görə oxşardır? Çünki burada B bucağı, hər iki bucaq, hər iki üç bucaq da var. Uyğun bucaqlar olduğuna görə baxın, bu F bucağından S bucağı bərabərdir. Bu bucaqla bu bucaq bərabərdir. Və bir üç bucağın iki bucağı digər üç bucağın iki bucağına bərabərdirsə, bu üç bucaqlar oxşar üç bucaqlardır. Bunun oxşarlığını isbat etdik. Oxşarlığı göstərdikdən sonra onların nisbətlərini, uyğun ölçülərin nisbətlərini yaza bilərik. İndi bu AB-nin ümumi uzunluğu 2, 4, 6'dır, 6 santimetr. DB-nin uzunluğu isə 2 santimetrdir. İki tərəfin bilirik. Bu üç bucağın sahəsi verilibdir. Yuxarıdakı üç bucağın sahəsi 2'dir. Bizdən buranın sahəsini soruşur. Olsun S. Oxşar üç bucaqların sahələri nisbəti S bölünsün 2 bərabərdir. Onların tərəflərinin nisbətinin kvadratına. Ona görə kvadrat yazırıq ki, sahə iki ölçülü anlayışda həmişə kvadratik asılı olacaq. Deməli, bunu hesablasaq, S bölünsün 2 bərabərdir. 6 bölü 2 edir 3, 3-ün kvadratı 9. Bunu tənasüb kimi həll etsək, baxın burada, bunu da tənasüb kimi həll etsək, 2 dəfə 9, 18 kvadrat santimetr. Deməli, böyük ABS 3 bucağının sahəsi olacaq 18 kvadrat santimetr. 22-ci sualımız belə bir xətti tənliklər sistemidir. Toplama üsulundan istifadə edərək bunu həll edəcəyik. Amma toplama üsulundan həll edib bunu tapmaq üçün gərək birinci tənliyimizin hər tərəfini ikiyə vuraq. Ki, x-lərin əmsalları əksəriyyətlər olsun. O zaman olacaq 2y çıxaq 2x bərabərdir 20. 2x üstə gəl y bərabərdir mənfi 23 olduğu üçün. Bu zaman mənfi 2x ilə müsbət 2x topladığımız zaman gedəcək, qalacaq 3y bərabərdir, toplanan zaman mənfi 3, y də bərabər mənfi 1. İndi y-i 1 tapdığımız aydındır. Gətirib yerinə qoyuruq, y-in yerinə mənfi 1 yazan zaman mənfi 1 çıxaq x bərabərdir 10. Buradan alırıq. Mənfi x bərabərdir 11. X də bərabər mənfi 11. Bizdən soruşurdu 4y çıxaq x ifadəsinin qiyməti. 4y çıxaq x bərabərdir 4 vurulsun mənfi 1 çıxaq mənfi 11 bərabərdir mənfi 4. Bu iki mənfi müsbət verdiyinə görə olur 3 dəcəl 11 və testin cavabı olur 7. 23-cü sualda deyir, verilmiş ifadəni vuruqlarına ayır. Yəni, iki ədli verilir, vuruqlarını ayırmalıyıq. Birinci ədədlərə baxaq, 6 və 21-in ortaq vuruğu 3-dür, çünki hər ikisi 3-ə bölünür. X var, hər ikisinin tərkibində x-i vuruq çıxartmalıyıq və y kvadratla y kubundan dərəcəsi kiçik olanı, yəni y kvadratın ortaq vuruq çıxartmalıyıq. O zaman 6-dan 3-ü çıxartdığımız zaman 3-ə bölürük, qalır 2 və x-i çıxartmışıq, y kvadratını çıxartmışıq, y qalır. Çıxılsın, 21-dən 3-ü çıxartdığımıza görə 7, x-i çıxartmışıq, y kvadratını da çıxartmışıq, burada məhsul qalmır. Testimizin cavabı olur 3x, y kvadratı vurulsun, 2y çıxaq 7. 24-cü testimizdə rahat suallardan biridir. Bərabər yanlı 3 bucağın təpə bucağı 80 dərəcədir, oturacağı bitişik bucağı soruşur. Bərabər yanlı üç bucağın təpə bucağı 80 dərəcədir. Baxın, 80.
Bərabər yalnız üç bucaq nə deməkdir? İki tərəfi bərabərdir. İki tərəfi bərabərsə, iki bucağı da bərabərdir. Məsələn, bura alfadırsa, bu hissə də alfa olacaq. O alfanı tapmaq üçün nə etməliyik? Birinci 180-dən 80-i çıxmalıyıq, çünki üç bucağın bucaqları cəmi 180 dərəcədir. Qaldı 100 dərəcə və 100 dərəcəni iki bərabər hissəyə bölməliyik. 100 bölünsün 2, bərabər də 50. Testimizin cavabı olacaq 50 dərəcə. Keçirik sonuncu sual. Uşaqlar, 25-ci sualımız belə bir testdir. Maraqlı sualdır. Kvadrat funksiyalar verilib, fx və jx kimi. Orada A, B, C əmsallarını biz diaqramdan götürüb yazmalıyıq. Sonra cədvəldə bizdən tələb olunur funksiyanın özü, yəni A, B, C-ni yazandan sonra hansı formaya düşəcək o. Təpə nöqtənin koordinatları və qrafikin yerləşdiyi rüblər tələb olunur. Bu suallara cavab verməliyik. Başlayaq fx-dən. Birincisi fx funksiyasıdır. Birinci fx-ə uyğun cavabları yazmalıyıq. Göy hissə A-nı bildirir, yaşıl hissə B-ni, qırmızı hissə isə C-ni. Deməli, burada göydə 2 koordinatına uyğun gəldiyinə görə bu olacaq 2x kvadratı. B-miz, yəni yaşıl hissəmiz 4-ə uyğun gəldiyinə görə üstə gəl 4x, üstə gəl C-miz də sərbəst tərtibimiz 7-ə uyğun gəldiyinə görə üstə gəl 7. Demək, burada cədvəlin birinci hissəsi olacaq 2x kvadrat üstə gəl 4x üstə gəl 7. Bunu doldurduq. İndi keçirik jx funksiyasına. Jx də A-mız 2-yə uyğun gəlir, amma qarşısında mənfi var, yəni olacaq mənfi 2x kvadratı. B-miz 8-ə uyğun gəlir, elə müsbət olduğuna görə üstə gəl 8x. C-miz 9-a, qarşısında mənfi var, çıxaq 9. Deməli, Jx funksiyamız mənfi 2x kvadratı, üstə gəl 8x, çıxaq 9 formasına düşür. İndi əziz uşaqlar, təpə nöqtənin koordinatlarını tapmalıyıq. Hər iki funksiyası üçün ayrı-ayrı tapacaq. Təpə nöqtənin koordinatları düsturu m bərabərdir, mənfi b bölünsün 2a kimi hesablanır, əgər yadımızdadırsa. Mənfi B-miz, yəni mənfi 4, bölünsün, 2 vurulsun, A-mız da 2-dir. Demək, burada olacaq mənfi 1. N-imiz ikinci koordinatı hesablamaq üçün həm düsturundan hesablaya bilərsiniz uşaqlar, həm də burada x-in yerinə mənfi 1 qoyub hesablaya bilərsiniz. Mən x-in yerinə mənfi 1 qoyub hesablayacağım, bu cür daha asandır. 2 vurulsun, mənfi 1-in kvadratı, üstə gəl 4 vurulsun, mənfi 1, üstə gəl 7, bərabərdir. 2 vur mənfi 1-in kvadratı etdi 2, üstə gəl mənfi 4, elədi mənfi 2, mənfi 2-in üstünə də 7 gələndə 5. Eyni qaydandan ikincidə də mənfi B bölünsün, 2A düsturun, yenə yazıram, çünki eyni qayda ilə tapılır hər iki parabolada. Mənfi B-miz mənfi 8 bölünsün, 2 vurulsun, mənfi 2. Bunun cavabı elədir. 8 bölünsün 4, 2. İkinci koordinat tapmaq üçün yenə də həmin funksiyada x-in yerinə 2 qoyacağım. Mənfi 2 vurulsun 2-nin kvadratı. Üstə gəl 8 vurulsun 2. Çıxılsın 9, bərabərdir. 2-nin kvadratı 4, mənfi 2-yə vuran zaman mənfi 8. Bu isə 16. Mənfi 8-in üstünə 16 gələn zaman 8. 8-dən də 9 çıxan zaman mənfi 1. İndi bu koordinatları aparıb yazaq cədvəldə. Birinci funksiyanın təpə nöqtənin koordinatları mənfi 1, 5. X-i mənfi 1, y-i 5. İkinci funksiyanın təpə nöqtənin koordinatları 2, mənfi 1. İndi biz tapmalıyıq bu funksiyanın qrafikləri neçənci rüblərdə yerləşir onu. Bu aşağı hissəni mən siləcəm. Şagirdlər, iki dənə koordinat sistemi çəkdim. Birinci koordinat sistemində fx funksiyasının qrafikini təxmini şəkildə quracam. İkinci koordinat sistemində də jx. Deməli, birinci koordinat sistemində quraq. Fx-in təpə nöqtəsinin koordinatları mənfi 1, 5-dir. Yəni, x-i mənfi 1, y-i 5 olan nöqtə. Təpə nöqtəsi buralarda bir yerdədir, haradasa təxmini və x kvadratın əmsalı 2-dir, yəni müsbət bir ədəddir. Bu parabola qolları yuxarı yönələn paraboladır və y oxunu da uşaqlar, bu sərbəst tərtib 7-dir, görürsünüz, x-ə 0 verəndə funksiyanın cavabları 7-dir alınır. Cavabı 7 alınır. Deməli, y oxunu da 7 də kəsir. Həmin bu funksiyamız neçənci rüblərdə yerləşdi? Birinci və ikinci rüblərdə.
Demek funksiyanın yerleşdiği rübləri tapdıq. Eyni qayda ilə indi ikinci funksiyanın təpə nöqtəsinin koordinatları 2, mənfi 1-dir. X-i 2, Y-i mənfi 1. Baxın, burada. Və X kvadratın əmsalı mənfidir. Deməli, qolları aşağı yönelən paraboladır bu. Və X-ə 0 verən zaman, X-ə 0 verən zaman funksiyanın cavabını alırıq. Mənfi 9, deməli, Y-i qoxunu mənfi 9-da kəsən bir funksiyadır. Deməli, həmin funksiyamızın qrafiki neçənci rüblərdə yerləşdi? Bura birinci rübdür, bura 2, 3 və 4-cü rübdür. Deməli, həmin funksiyanın qrafiki 3-cü və 4-cü rüblərdən keçir. Maraqlı sual idi. Belə, əziz uşaqlar, 25 sualımızın 25-ində tamamladıq. Kanalımıza abunə olmağı və bizi izləməyi unutmayın. İmtahanlarınızda sizə uğurlar.